Birleşmiş Milletler Teşkilatının Suriye'nin mühasirədə olan Homs şəhərinə yardım səylərinə mani olunub. Belə ki, yardımlara görə ilan edilən 3 günlük ateşkəs yeni döyüşlərlə pozulub. Lakin yardım işçiləri bugün şəhərə humanitar yardımları çatdırmağa cəhd edirlər. Suriyanın Qırmızı Xat Cəmiyyətinin rəhbəri Xalid Erksusi Associated Press'e bildirib ki, şəhərdən insanların köçürülməsi davam etdiriləcək. Qırmızı Xat yardım daşıyan yük maşınlarından birinin sürücüsünün naməlum hücumçular tərəfindən yaralandığı da bildirilir. Homs'un bir neçə bölgəsində atışmalar olub, hökumətlə müxalifət isə hücumlara görə biri digərini günahlandırır. Birləşmiş Millətlər Təşkilatının Fövqəladə Hallar Koordinatoru Vali Ramos döyüşlərin bərpa edilməsinə görə dərin narahatlığını bildirib, o deyib ki, mülki əhali və yardım işçilərinə qarşı təhlükə günbəgün artmaqdadır. Birləşmiş Millətlər Təşkilatı əhalini ərzaq, dərman və digər təcili yardım ləvazimatı ilə təmin edir. Suriya hökumətinin Homs şəhərini bir ildən artıq mühasirədə saxlaması şəhərdə ərzaq qıtlığına yol açmışdı. Birləşmiş Millətlər Təşkilatı və Suriya hökumətinin cümə axşamı əldə etdikləri razılığa əsasən Homs və digər mühasirədə olan şəhərlərə yardım çatdırılması məqsədilə 3 gün atəşkəs elan edilib.